İslam dünyasında ən müqəddəs bayramlardan olan Qurban Bayramına sayılı günlər qalıb. Artıq qurbanlıq heyvanların satışının təşkil ediləcəyi yerlər də müəyyənləşib. Bayram günlərində qurbanlıq heyvanların satışı ilə əlaqədar Bakı Şəhər Baytarlıq İdarəsi müəyyən olunmuş ünvanlarda nəzarət həyata keçirəcək. İdarənin rəisi Şahmar Abdullayev deyir ki, həmin yerlərdə baytar həkimlərinin iştirakı təmin ediləcək və kənar yerlərdə ət kəsimi ilə məşğul olanlar cəzalandırılacaq. Artıq Bakı şəhərinə 55 mindən artıq toğulunun gətirilməsi, 9200 baş danaların gətirilməsi proqnozlaşdırılmışdır. Bakı Şəhər Baytarlıq İdarəsi tərəfindən bu işləri nəzarətə götürülməsində 27 baytar sanitar ekspertiza laboratoriyası çalışacaqdır və Bakının giriş-çıxış yerlərində, istənilən yerdə bizim səyyar laboratoriyamız fəaliyyət göstərəcəkdir və Bakı Şəhər Baytarlıq İdarəsi tərəfindən işçi qrupu artıq yaradılmışdır. 65 nəfərə qədər baytar zoobaytar mütəxəssisləri bu sahədə fəaliyyət göstərəcəkdir. Şahmar Abdullayev əlavə edib ki, bayram vaxtı xarici ölkələrdən heyvan gətirilməsinə ehtiyac yoxdur. Qurbanlıq üçün rayonlardan gətirilən heyvanlar tələbatı tam ödəyəcək. Artıqlaması ilə bizim öz daxili imkanlarımızdan heç bir yerə, heç bir xarici dövlətlərə necə deyərlər, deyilməmiş özümüzün bu sahədə tələbatımız var. Bayram günlərində əhalinin qurbanlıq heyvanlara artan tələbatının ödənilməsi və süni qiymət artımının qarşısını almaq üçün qurbanlıq heyvanların satışı da təşkil olunacaq. Bayram günlərində qurbanlıq heyvanlarının satışı təşkil olunacaq. Həmin günlərdə təşkil olunacaq qurbanlıq heyvanlarının satış qiymətləri bazarla müqayisədə daha ucuz təklif olunacaqdır. Bununla bağlı deməli Bakı şəhərində və Bakı ətrafı qəsəbələrdə artıq təşkil olunacaq satış yerləri müəyyən edilmişdir. Yəni bu satış yerləri 23 yerdə təşkil olunacaqdır. Həmin yerdə əhali deməli bazarla müqayisədə daha ucuz qiymətə qurbanlıq heyvanlarını əldə edə bilərlər. Qurbanlıq heyvanların satışı Bakı şəhəri üzrə Qaradağ rayonunda 2, Səbayılda 2, Yasamalda 1, Binəqədidə 4, Nərmanovda 1, Nizamidə 1, Xətayda 2, Sabunçuda 2, Suraxanıda 5, Xəzər rayonunda isə 3 məkanda təşkil ediləcək. Qeyd edək ki, Bakı Elektrik Şəbəkə Açıq Səhmdar Cəmiyyəti Müqəddəs Qurban Bayramı ilə əlaqədar istirahat günlərində gücləndirilmiş iş rejimində çalışacaq. Bayram və istirahat günlərində elektrik şəbəkələrinin normal iş rejiminin təmin olunması məqsədi ilə təşkil edilmiş növbəçilik üzərində nəzarət gücləndiriləcək. Abonentlərin bayram günlərində fasiləsiz və dayanıqlı elektrik enerjisi ilə təchiz olunması üçün əlavə material və maşın mexanizmlər, texniki qüvvə və növbəçilik qaydaları müəyyən olunub. Əhməd Məmmədov, Vüsal Babayev, Yurt Xəbər.